Ya bura mömezdim. Ne söylesin? Ya. Biraz ha biraz acı. Niye? Hani yedirik? Buradan yedirik. Ne de süt? Dedi Akşehir'in Saharası yedirik. Babek'ten gidiyor. Mehdi orada bizi gözlüyor. Ötürem sen. Gidiyor. Babek'ten? Hadi Babek'ten çıkırız. Şeyden Akşehir'e düşmüşsen. Kambakta yedersin ama yavaş yavaş yedir. Ne olur ki? Ben hiç süremmirəm. Hı? Ben hiç süremmirəm. Bana gülürsen. Kaka ne temen gelir bu? Ela da. Şu. Çok sağ ol. Saat. Saat yaraşır. Orada. Burada olsaydın. Ha? Aa. Oradan. Ama bunu böyle balanda ediyorsa bunu aşağı asar mısın? Böyle de böyle. Kaldırma olur. Bilmiyorum diyoruz. Buradan düz yediriyor sola. Koş bak burada bayın abi. Babek'e çıkırık. Niye oraya çıkırık ki? Ha? Niye oraya çıkırık? Babek'ten gelip gireceği de aşağıda. Niye oradan gireyim? Hele bak. Orada gör. Niye? Ha? Ben gidiyorum. Seni oradan gidelim. Sen aparalım gençliğe. Ha? Sen aparım onu gençliğe. Yok, bu da oradan gidelim. Yok, aparım sen gençliğe. Demek bu maskeleti pisliyorlar. Valla bu maskeleti sürmeyenler pisliyor. Və deyirlər ki, CF pisdir, CF belə, CF elə. Valla siz CF'in nəyin pisini görmüşsünüz? Hər şey, bax, tren yolda var. Hər şey tren yolda var. Bir dənə tren yola yaz, CF, SR 250. Gör nələr var, plasmasları, sepi, yağ filtri, nə bilimi, ürəz, nə istəyir var.
Ürək nə istəyir var. Sonra deyirək cəyib belə cəyib elə. Bir də mənə rəy yazan insanlar var ki, biraz təqqir edirlər. Ağlınız yəni başqalarına getməsin də, mən isə o bu deyiləm. Sözünüz varsa, mən Instagramda yazdım, motodoktor 6 xət. Instagramda yazın. Yazın sözünüzü mənə orada rahat rahat nə ifadə eləmək sizə bildirin. Yoxsa yazırsınız. Görsə çağırsam cavab da vermirsiniz. Görsə çeyranda cavab vermirsiniz. Sadəcə boş-boşuna pülüyürsünüz. Yox, fikriniz var yazın. Mənfi rəy yazın, eləyin. Da ağzınıza gələni qatıqlamayın. Da ağzınıza gələni nə qatıqlayırsınız? Nə gicdirsiniz? Siz bu qədər ağıllısınız. Mən axmağam. Yoxsa mən nə elədiyimi fərqində deyiləm. Ay, da bu yolla probka olmasa mən müçüt elədiyi. Yəni fikir bildirirsinizsə adam balası kimi fikir bildirin. Mən də sizin fikirlərinizə hörmət edirəm. Təqqir eləməyin. Yəni həddi üzü bilin də, aşmayın da, qudurmayın da, eşşək olmayın. Başa düşdünüz, eşşək olmayın. Eşşək olmaq yaxşı şey deyil. Burası sənə metro. Hara lazım sənə metro? Metro, gəlcik metrosu. Bilmirəm, valla olan qiymətini bilmirəm. Neçədir? Təkərimi yetir, təkərimi yiyilir bu. Yox, bunlar belədir, sportdur. Onlar elə olur, düz olur. Farsaj üçün. Sürət üçün. Ben təkərimi gördüm, xırda-xırda üç par kimi şeylər var o qatda. Var orada. 100 kilometrə nə qədər? 3-5 litr 4. 100 kilometrə 5. 3 litre, 4 litre, 4, 4. 4 litre. 95. Minimum 95. 95'den yukarı. Ne kadar, ne kadar tutuyor? 12 litre. 12. Yani 30 litre. 300 kilometre sürmüyorlar da. Pulunu binada, pulunu gidelim. 24 Mart'ta. Ne yedim? Mən ya... Döner var. Aha, kaşı ola, buradan koşarım. Şahiz dostlar, sizə CF-dən danışsam, yəni CF həqiqətən mənim düşüncələrimə görə çox yaxşı motosikletdir. Bunu pisləyənləri isə mən həqiqətən başa düşə bilmirəm, çünki burada pisləməli bir şey yoxdur. Hər bir şey tren yolda var, deyirlər ki, ay zaptası tapılmır, ay... Ay bu, ay o... Valla, hər bir şey tren yolda var, burada olmasa, ya burada da var. Burada olmasa da hər şey tren yolda var. Yəni nə ürən istəyir, tapa bilərsən. Mənim vloglarım niyə tək mənim vlogum olmur, müxtəlif dostlarım da vlog olur. Çünki görürsünüz, indi mən buradan gedəcəm işə və məsafəm o qədər qısadır ki, mən mövzunu tamamlaya bilmirəm. Aydındırma. Burada bax, görmürəm. Döndərik, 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 döndərik. Ay, sağ ol.
Yavaş yavaş dönmeyi öğrenmek lazım da azaltmalıyım. Göre çattım şöyle. Ah, kırı çıktı. Ne de sağlık? Sesden bildim ses. Onu götürüm oradan. Görsen beni bırakmıyorlar içeri, cındır. Getti orada geldi. Gördüm yokun düşün, ben vazgeçtim özüm açtım, değil mi? Asım acıdan değil, kaçı kaçı gelip ki asım orada kameraya bakıyorlar. Sonra ben işten çıkartacaklar, dedim ya. Sen kuryersen de burada kalmışsın. Ben kuryer değilim. Ben ne işi yersin? Bilgeye gitmişsin. Bilmirəm valla, bilmirəm. Motosiklet sürene sen kuryersen demezler. Diyerler ki siz motosiklet sürürsünüz, tanıyarsan. Vatandaş filan yere getirmek istiyorum. İmin o sözüne göre demedim. İmin o sözüne göre. Ged axtar özün. Demirəm, ben kuryerleri alçatmıram. Kuryerleri hiç alçatmıram. Yani bütün motosiklet sürenlere polisle bir seferden bir şey başa düştüm. Yere gedəndə yere kalıp istirahat edersen. Yoxsa mümkün deyil. Adam yorğun olur, fiziki cəhətdən yorğun olur və o gücə sahib ola bilmir. Mən bir günə 600 km yol sürmüşdüm. 40 manat benzin pulu xərcləmişdim, amma evə gələndə yerləşib çıxırdım. Çünki 600 km az məsafə deyil. Bir də fikir vermişəm bu sürətdə. Bu motosiklet sürəndən biraz danışıq qabiliyyətini itir. Çünki fikrim qalır sürətdə. Bunun biraz elə bir yolda var ki, gələ yavaş yavaş sürməyəsən, gələ bütün adamın qalır, dağılır. Ancaq balada motosikletdə rahat söhbət eləmək olur. Böyük motosikletdə o qədər rahat söhbət eləmək olur. Bəlkə də öyrəşməmişəm deyə söhbət edə bilmirəm. Amma nə verir görək də. Ümumiyyətlə, bu səfərə çıxan zaman nəzər alın ki, özünüzdən bıçaq, stəkan və bir şeylər götürün, çünki yolda lazım olur. Səfərə çıxanca baş ağrısı dərmanı götürün, o mütləq ki lazımdır. Bəzən olur ki, insanın birdən nəsə başlığı ağrıyır. Təzyiqiniz varsa təzyiq dərmanı götürün. Qarın ağrısı dərmanı götürə bilərsiniz. Ona bak, ona bak, ona bak, ona bak, ona bak, ona bak. Başta xarabdır, görürsünüz. Gör, hardan yol keçir. Qardaş, oradan yol var. Mənə icazə ver, zəhmət olmasa. Çox sağ ol. Get. Mən düz get. Çox sağ ol qardaş, çox sağ ol. Elsəfər, ay Elsəfər, səsirlə çıxamır, səzi babıdım. Yavaş indirəm, ha tərəfə gedəm? Elimlər, yoxlar, biz şəhərə gedir. Kim mənə gedir? Getdim, getdim, görüşər inşallah. Kim getdi, yaparım sənə. Görüşər inşallah.
Ne ters? Ne var ne? Mehdi bu gün sen mana diyor. Ata ne olur afar mı bir gün de senden geldi. Kızı vurdu tepe üstü yere. Evet ha. Ya uşağı ağız üstü ya. Kim uşağı? Evin ne kadar batıram ne torunu da ki. Üç oldum da birden gelir ya. Ata istemedim ben gelirim eve. Gelir sen ne zerri kim yavşu gülle kimi gelir. Ya ağız uşağı vurdu yere. Şey tapı. Sık da. Benzin gelir. Geçsin de. 95 lira. Yaxşı. Aha, xəttdə də, Toyota 95 vurmuş da, hə? Ona da vurur. Ha, 95 də bir bir ay sürür. Yaxşı, bura. Benzin. Bu da baxdı. 20 litr tutur. 12 litr. 12? Bəli. Nə qədər gedir? 100 nə qədər gedir? 400 km gedir. 100-ə 3-5 nə? 3-5. Gedir o da. Bir üst qədər yürür. 24 ma verirsən. Bəli. 3-5. Yox, gedir da amma. Bu motoru neçə verir yavrum? 250 kub. Yox, belə bir 249 nə nə qədər? 249 nə qədər? Bir məsəl bir səhv. Hə, elə bir ki o, elə bir ki o 1600 kubdur. Bu da 0-250. Hə, hə, 0-225. Hə. Amma ona görə çoxdur ya. Sportdur da bu da. 170 sıxdım qorxdum buraxdım. Hələ də hə. Mən şuca 20 nəsim var. Ay o deyir qorxdum uçarım. Ne verim skuteri ta? Gedim ha götürərəm ha. Gəmin qoyum gəlirəm. Hə, qoy gəl rahat. Ver ver. Gəm qoyum gəlirəm. Nə oldu gəlmədi bu gün qaldı bu gün. Gəlirlər indi. Bu sürüm ya sən də qad verəcəm. Hə. Salam. Elə də hə. O biri motosikletin nömrəsi L idi hə? E, Y idi, Y, Y. Hə, onda təşkil. L olsaydı, L olsaydı, L götürədim, L yoxdur. Kim salıb? Ya, ümumiyyət çıxmıyor hələ. Çıxmıyor hələ? Ya. Hələ F-dır, sonra F-dır, sonra çıxacaq D, elə-elə gedəcək. G, N. Promo var hələ.